Bakıda Duzlu Gölün ətrafındakı məcburi köçkünlərin kiçik obyektləri sökülür. Obyekt sahibləri deyirlər ki, bir gün əvvəl avqustun 1-də obyektlərinin söküləcəyi barədə xəbərdarlıq alıblar və səhər açılar-açılmaz buldozerlərlə üz-üzə qalıblar. O 15 gün ərzində verilməlidir ki, bizə bildiriş verilməlidir ki, 15 gün ərzində bu sökülməlidir. Bu cəmaat işin bilən hamısı nəyə var, hamısını çıxardarlar burada. Sakinlərin dediyinə görə Duzlu Göl yaxınlığındakı neft ayırma zavodunun sexində Zəngilan, Füzuli və Qubadlıdan olan 40-dan çox məcburi köçkün ailəsi 1993-cü ildən yaşayır. Elə o vaxtdan gölün ətrafını abadlaşdırıb, burada mövsümü işlərlə məşğul olur, kafe, çayxana, duş qəbulu üçün yerlər tikərək gölə gələnlərə pullu xidmət göstərirlər. Bizdən 2000 manat pul istəyirlər ki, arendə neçə ildir veririk, 5 ildir veririk, bu da 6-cı ildir. Deyirik ki, ya, hava yoxdur, baş anadırım, hava yoxdur, qoy hava olsun, gün qısdın, pul damaz gəlsin, bizim çayımızı içdin, törəmimizi yedin, bizə 5 mark qazanaq, gətirə verir sana. O deyir ki, yox, bu dəqiqə 2000 markını vermirsən, dağıtacağım. Biz də vermədik, gəldi dağıtdı. Noruz Məmmədovun adından gəliblər ki, mən Noruz Məmmədovun qardaşı oğluyam. Buraların hamısı mənimdir. Noruz Məmmədovun arvadının balansına düşürdü bura. Son bu 5 ildə bizdən 2000 mark pul alırlar. Hal-hazırda 2 dənə obyekt sökülür. Biri budur. Bizimkidir, bir də o Zəngilan qaçqınlarınkidir. Bugün baş verənlərə köçkünlərin adını çəkdikləri Prezident Administrasiyasının şöbə müdürü Növruz Məmmədov özü hər hansı reaksiya verməyib. Amma hələ 2011-ci ildə Azadlıq Radiosu sözü gedən məcburi köçkünlərin problemlərini işıqlandıran zaman bəlli olmuşdu ki, 2010-cu ilin iyun ayında Gülnarə Məmmədov adlı şəxs Suraxanı rayon məhkəməsində iddia qaldırıb ki, Duzlu Gölün 14 hektardan artıq ərazisi 2002-ci ildə Bakı Şəhər İcra Hakimiyyəti başçısının sərəncamı ilə sağlamlıq istirahət mərkəzi yaratmaq üçün ona 49 illik icarəyə verilib. O, həmin ərazidə məskunlaşmış köçkünlərin obyektlərinin sökülməsini tələb etmişdi. Məhkəmədə onun tələbini təmin etmişdi. O zaman mətbuata açıqlamasında isə Prezident Administrasiyasının şöbə müdürü Novruz Məmmədov demişdi ki, Duzlu Göldəki torpaq sahəsinin ona və ailəsinə heç bir adiyyatı yoxdur. İndi ərazidəki 7 obyektdə ailəsini dolandıran 11 ailə əlacı məhkəmələrdə də görmür. Köməyi ölkə başçısından umurlar.